Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Rusiya mətbuatında Bulqar falçı Vanqanın öncə görməsi barədə məlumat üzə çıxıb. Jurnalistlərin iddiasına əsasən artıq bu öncə görmə reallığa çevrilir. Peterburger bu saytının xəbərinə əsasən Vanqa Suriyadakı hərbi münaqişə barədə illər əvvəl xəbər vermişdi. Nəşrin xəbərinə əsasən bu öncə görmə çox qorxuludur və Vanqa bildirib ki, bu münaqişədən sonra 3-cü dünya müharibəsi başlayacaq. Avropa isə xəritədən silinəcək, eyni zamanda Birləşmiş Ştatlar da məhv olacaq. Bundan başqa Vanqanın öncə görməsinə əsasən Çin dünya dövləti statusu qazanacaq və yerin üzərində uça bilən nəqliyyat vasitəsi ixtira edəcək. Eyni zamanda Rusiyanın iqtisadi problemləri olacaq. Amma Rusiyalı dövlət başçısı ölkəsini xilas edəcək.